Salam əziz şagirdlər. Qaldığımız yerdən, yəni 5-ci sinif dərsliyinin 2-ci hissəsini səhifə 88-dən davam edirik. Mövzumuz ədədi orta idi. 1-ci hissəsini kanalda yerləşdirmişəm, oradan tapa bilərsiniz. Yaxşı, gəlin başlayaq 5-ci sualdan. 4-ə qədər izah etmişim, yenə deyirəm. Baxaq 5-ci suala. Aha. Bizə deyir ki, burada bir qayda hissəsi var. Ədədi orta və ədədlərin sayına görə cəminin tapılması. Biz demişdik ki, ədədi orta nədir? Ədədi orta hər hansı bir sıranın və ya bir neçə ədədin cəminin onların sayına bölünməsidir. Düzdürmü? Sayına bölünməsi. İndi bu ədədi ortamıza bərabər idi. Ədədi orta. Yaxşı, biz buradan onda cəmi necə çıxarda bilərik? Cəmi böləndə sayına ədədi ortanı almırıq mı? Deməli, cəmini tapmaq üçün həmin bu ədədi ortanı vurmalıyıq ədədlərin sayına. Yəni, qayda bundan ibarətdir. Həmin ədədlər sırasının cəmi nəyə bərabərdir? Ədədi ortanın saya hasilində. İndi gəlin, başlayaq misallardan gedək. Nömrə 5. Hesablayın. 5 ədədin ədədi ortası 7 olarsa onların cəmi neçəyə bərabərdir? Deməli, 5 dənə ədədi bölüb 7 elibsə, cəmləri 7 vur 5, yəni 35 olacaq. 9 ədədin ortası 1,2 olarsa, cəmi neçədir? A variantı dedik, 5 vur 7, 35. B variantı da olacaq. 9 ədəddən söhbət gedir axı. 9 vurulsun 1,2, o da eləyəcək 10,8. 6. Verilməyən ədədi tapın. Deməli, bizə verir A variantı. 3 ədədin ədədi ortası 15 və ədədlərdən ikisi 16 və 15 olarsa 3-cü ədədi tapın. Gəlin birinci bura qədərini həll edək. Bizə deyir ki, 3 ədədin ədədi ortası 15-dir. Onda bu ədədlərin cəmini tapmaq istəyiriksə, 15-i vururuq 3-ə. Eləyir 45. Düzdürmü? Deməli, birinci ədədimiz 16-dır. İkinci ədədimiz 15-dir. Üçüncü ədədimiz nədirsə, bunları 45-ə tamamlamalı. Deyək 1x. Və cəmi nəticədə 45 verir. Onda biz əlimizdəki 2 dənəni toplayaq, eləsin 31. X-i tapmaq üçün də həmin bu obşi cəm 45 deyil, 45-dən çıxaq, əlimizdəkilərin cəmi 31. O da eləyir, yerdə qalır 14. Deməli, buradakı məchul ədəd 14 imiş. Keçək B variantına. 4 ədədin ədədi ortası 3,6-dır. Yaxşı. Onda 3,6-nı vuraq 4-ə. Görək bu ədədlərin cəmi neçəymiş? O da eləyir 14,4. Deməli, 4 dənə ədəddən ibarət sıranın cəmi 14,4-dür. Və 3-ü bulardır. Baxaq, birincisi 4,5. İkincisi 2,3. Üçüncüsü 7,1. Dördüncüsü məchuldur. X. Və nəticədə obşi sıra 14,4 edir. Bunları toplasaq 4,5-in üstə 2,3 gələndə 6,8, onun da üstə 7,1 gələndə 13,9 edir. 5, 3, 8, 1 ya da 9, 1 də ya da 9, 4, 2, 6, 7, 13, hə, düzdür. Əlimizdəkilərin cəmi 13,9-dur. Bəs axı obşi sıranın cəmi 14,4-dür, yəni 4 ədəd olanda 14,4 olur. Deməli, bizim 4-cü ədədimiz, bundan çıxsaq, 0,5 eləyər. Demək, 4-cü ədədimiz 0,5 imiş. Sonra 3-cü. 4 ədədin ədədi ortası 5-də 2 və ədədlərdən 3-ü bu şəkildə olarsa 4-cünü tapın. Nə edirik yenə C variantı? 5-də 2-ni vururuq 4-ə. Görə əvvəl cəmi neçəymiş? Və ədədlərdən, aha. Deməli, əvvəl cəmimiz 5-də 8 imiş. İndi əlimizdəkilərin cəmini toplayaq. 2-də 1, üstə gəl, 5-də 4, üstə gəl, 4-də 1, üstə gəl, x, 4-cünü bilmirik, bərabər olub 5-də 8-ə. Hamısı 20-yə gətirək. 20-yə gətirmək üçün 10-a vurmalıyam, 20-yə gətirmək üçün 4-ə vurmalıyam, 5-ə vurmalıyam, bunu da 4-ə vurmalıyam. Yazaq belə, 20-də 10, üstə gəl 20-də 16, düzdürmü? Üstə gəl 20-də 5,
Üste gel x beraberdir 20'de 32. 32. 10, 16. 26. Üstüne de 5 gələndə 31. Düzdürmü? 31. Deməli, 3-cü ədədimiz bu hissə 20'də 31 eləyir axı. 20'də 31. Onda bu da 20'də 1 olar. Çünki 31'in üstündə 1 gəlsəm 32 eləyər. Bu da 4-cü ədədimiz. Gəldik 7-ci suala. 3 kitabın qalınlıqlarının ədədi ortası 2,1'dir. Onlardan birinin qalınlığı 2,4, digərinin isə 1,9 olarsa 3-cü kitabın qalınlığı nə qədərdir? Gəlin baxaq. 2,1'i qaydırıq, birinci vururuq 3'ə. Yazırıq belə. 2,1 vurulsun 3 bərabərdir. 6,3. Deməli 3'ünün cəmi 6,3 imiş. Biri 2,4'dür. Biri 1,9'dur. Biri də x-dır. Və nəticədə nəyi verməlidir? 6,3'ü. Bura verdi 4,3. Üstə gələk x bərabərdir 6,3. O da, bu da təbii ki 2 olmalıdır ki cavab 6,3 versin. Gəldik B variantına. 4 qələmin qiyməti, orta qiyməti 60 qəpikdir. 4-cü qələmin qiyməti nə qədərdir? Bu şəkil üzərində göstərim. İndi fikir verin. 4 qələm 60 qəpikdir. Deməli, ortalama 60-dırsa, biz bunun üçün 2,40 ödəyərik də 4'ü üçün. Düzdürmü? Baxaq, 70'in üstündə 1 manat 20 gələndə 1,90 verdi mi? Bunun da üstündə 40 gələndə 2 manat 30 qəpik eləyir. Deməli, bunun qiyməti də 10 qəpik imiş də 2,40-a tamamlasın deyə. 2,40 çıxılsın 2,30 eləyir elə 0,1. Yəni 10 qəpik imiş. 10 qəpik. Manatla yazmaq istəsək 0,1 azin. Aha. Gəldik bura. Bizə deyir ki, yadda saxla. Adətən müəyyən məsafəni qət edərkən bütün yolu eyni sürətlə getmək olmur. Bəzi yerlərdə sürəti azaltmaq, bəzi yerlərdə artırmaq lazım gəlir. Ona görə də müəyyən məsafəni qət edərkən sürət dedikdə orta sürət nəzərdə tutulur. Orta sürət gedilən yolun zamana getməyə sərf olunan zamana nisbətlə tapılır. Yaxşı, gəlin indi misallara baxaq. Deyir ki, Elxanın babası arada dincəlməklə 3 saat yolda olub və 10,8 kilometr yolu piyada qət eləyib özdə. Onun orta sürəti nə qədər olar? Deməli, V nədir? V orta, ayağına qısa orta yazaq, bərabərdir. Sürəti V ilə işarə edirdi axı ona görə. Gedilən yol, yəni 10,8. Baxın, düstur yadımızda qalsın. Burada da qoy düstur yazın birinci. Burada da bizim kilit düsturumuz budur. S yol bölünsün T zaman. Aha, bunu dəftərinizə qeyd eləyin və həmişə qeydlərinizi aparın, ondan sonra misal işləyin. Bu da oldu. Deməli, bizim bu hissənin əsas kilit cümləsi. Aha, indi bizə baxaq nömrə 8-ə. Misalda nə istəyir bizdən? Deyir ki, aha, V ortanı istəyir. Yolu bilirik. Yol nə qədərdir? 10,8. Nə qədər zamana gedib? 3 saat. Bölürük 3'ə. O da eləyir 3,6 sürət. Kilometr böl saat. Kilometr və saat. B variantı. Bu A'sıydı. Avtobus aralarında 360 kilometr olan A şəhərindən B şəhərinə deməli 360 kilometr yol var. Aha. 11:00'da yola düşdü. Bəzi yerlərdə dayanmaqla B şəhərinə 16:00'da çatdı. Avtobusun orta sürəti nə qədərdir? Baxın, 11:00'da gedən 11:00'da yola çıxan 16:00'da çatıbdı. Düzdürmü? 16:00. Burada neçə saat bu adam yolda itirib? 5 saat. Düzdürmü? 5 saata gedib çatıb. Bizim yolumuz da 360 değil mi? Orta sürəti tapmaq üçün V ayağında or yazırım. Yəni orta. 360'ı bölürük 5'ə. O da eləyir 36'ın 5 7 dəfə. Onun da içində 72. Deməli bizim orta sürətimiz 72 olacaq. 9. Cədvəldə Əsmər nənənin 3 inəkdən ibarət sağdığı südün miqdarı litrlə verilmiş. Əsmər nənə 1 inəkdən orta hesabla nə qədər süd sağdı? Gəlin baxaq. 3 dənə inəyimiz var. Sarı inək, boz inək və qara inək və burada da bizim südlərimizi görürük. Yaxşı.
Toplayaq. Nömrə 9 idi də. Bu düzdür yoxsa 10-dur? 9. Deməli, cəmi nə qədər süd yığıb bu nənə? Toplayırıq. 18 üstəgəl 23 üstəgəl 16. Deməli 44 üstünə 23 gələndə 44-ün də üstünə 23 gələndə 67 eləyir, eləmi? 8, 3, 11, 7, 17, 1 yerdə 1, 2, 3, 5, 67. İndi bu 67 litr süt neçə inəyin şotuna yazılıbdır? 3 dənə inəkdən yığıldı. Yəni onların hesabına yığmışıq. Biz onlar olmasa yığa bilməzdik. Ona görə biz bunu 67-ni bölürük 3-ə. Tam bölünmədiyinə görə şübhəli qaldım. Hə. 66 bölünür. 66-ın içində 22-dir. 22 tam 3-də qalıq da 1 qalır deyə o qalıq da surətə yazırıq. Deməli, hər inək ortalama 22 litr süt yağıb. Yəni 22,1 litr süt veriblər. 10-cu sual. İdman yarışında hər idmançının nəticəsi 5 nəfərdən ibarət münsiflər heyətinin verdiyi balların ədədi ortası kimi hesablanır. Cədvəldə 2 idmançıya münsiflərin verdiyi balları təsvir olunub. Hansı idmançının nəticəsi daha yüksəkdir və neçə bal? Yaxşı, gəlin Aynuru da hesablayaq. Aha, Aynur. Aynur neçə yığıb uşaqlar? Aynur yığıb 8, 7, 9, 9 və 8. Aynur neçə nəfərdən dəyərləndirilib? 5 nəfərdən keçib də bölürük 5-ə. Deməli 9, 9, 18, 8, 8, 16, 34, 7 də gəldi 41. Deməli 41-i bölürük 5-ə. Bu da eləyir 8,2. Deməli biz Aynuru 8,2 bal dəyərləndirə bilərik. İndi keçək Səbinəyə. Səbinə bərabərdir. Deməli 9 üstəgəl 8 üstəgəl 9 üstəgəl. Bu yəqin ki daha çox olacaq. Çünki bunda 7 heç yoxdur. 9, 9, 18. 8-dən də 3-dən də 24. 42 eləyir də bu da deyəsən. Hə, bir münsifdən çox bal alıb bu. Aha, bu da eləyir 42. 8, 8, 24. 24-ün üstünə də 18 gəlirik. Düz dedi, hə. 42 də 5-ə böləndə eləyir. Deməli 8 tam 10-da 4. Baxın, burada yaranan bu 1 bala fərqi Səbinəni qalib elədi. Yaxşı, bu da Səbinənin balı. Bizə deyir ki, hansı daha yüksəkdir? Deməli, qalib təbii ki, Səbinədir. Səbinə. Amma nə qədər çox balı var? Təsəvvür edin, 8, 20 budur, 8, 40 da budur. 0,2 bal fərqi var. Bitti. 11-ci sual. Kitab yarmarkasında Anar 5 kitab, Səbinə 6 kitab aldı. Anarın aldığı kitabların orta qiyməti 3,40, Səbinənin aldığı kitabların orta qiyməti isə 2,40 oldu. Kim kitablar üçün daha çox pul ödəyib? Gəlin baxaq. Deməli, Anar ödəyib, Anar 5 kitab, alıb 5 kitab və hər kitabın qiyməti ortalama 3,40-dır. Yazıram 3,40. Burada da Səbinə var. Səbinə alıb. Səbinə 6 kitab alıb və hər kitab üçün ortalama 2 manat 40 qəpik ödəyib. Gəlin bunların ikisinin də xərcini hesablayaq. 5 kitab, 6 kitab. 5-i 3-ə vuranda 15, 4-ü də 5-ə vuranda 2. 17. 17 manat bunun xərcidir. 14 manat 40 qəpik də bunun xərcidir. Kimin ödədiyi pul daha çoxdur? Anar daha bahalı kitablar alıb. Və nə qədər çox deyir? Yenə də 17 tamdan 14,4-ü çıxanda 60 qəpik, 2 manat 60 qəpik çox ödəyib. 2,60. 12. Samir əvvəlcə 1 saat ərzində 6 km, sonraki 1 saat ərzində 8 km yol getdi. Onun orta sürəti nə qədər oldu? Gəlin baxaq. Yolu tapmaq üçün birinci 6 gedib, sonra 8 gedib də. Birlikdə 6 üstə gəl 8. 14 deyə bilərik. Yaxşı, gəldik zamana. Zaman neçə saat yolda olub? 1 saat belə gedib, 1 saat da belə gedibdir. 1 plus 1 təbii ki 2 saat olacaq. İndi bizə orta sürət lazımdır axı, V orta. Ona görə də 14-ü 2-yə bölürəm. O da eləyir 7 km. Yəni ortalama 7 km gedib hər saat ərzində. 13-cü sual.
Xətti diaqramda bir ailənin ilin 6 ayının kommunal xərcləri təsvir edilmişdir. Bu ailənin orta aylıq kommunal xərcləri neçə manatdır? Bizə neçə aylıqdır? 6 aylıqdır. Gəlin baxaq görək hər aya nə qədərdir. Yanvar 110. 110. Mən alt-alta yazıram, siz yan-yana yazarsınız. Fevral 120. 120. Mart 120. April hardadır? 110. May 90. İyunda nəhayət 80 manat. 9, 8, 17, 18, 20, 22, 23. 23, 2 yadda. Dəqiqə bir də toplayayım. 17, 18, 20. Deyəm. 17, 18, 20, 22, 23. Aha. 2 yadda. 1, 1, 2, 4, 6, 2 yadda 630 manat. Bu bizim 6 aylığımızdır. Ona görə də bölürük 6'ya. O da eləyir 105 manat. Yəni hər ay ərzində ortalama 105 manat pul xərcləyib. 13, 14 soru burada gəlir. Yenə o eyni şeydir demək olar. Xətti diaqramda bir həftə ərzində hər gün saat 12:00-da ölçülən temperatur təsvir edilib. Yaxşı, burada bir həftəlik temperaturdan söhbət gedirsə, onda bizim sayğacımız 7-dəndir. Yəni 7 günə böləcəyik. Elə bil ki 7 günlük məlumatım var. Həftə ərzində orta temperatur nə qədər oldu? Gəlin hesablayaq. Nömrə 14. Deməli, bazar ertəsi 27. Yenə mən alt-alta yazıram, siz istədiyiniz kimi yan-yana yaza bilərsiniz. Çərşənbə axşamı 26. Çərşənbə 28. Sonra cümə axşamı 28. Cümə 30. Şənbə 27 və yenə 30. 27. 30, 30, 60, 56 gələndə 116, 27, 27, 54, 116, 54 gələndə 160, 170, bir dənə də 26 gələndə 196. Bu bizim 7 günlük dəyişənimizdir. İndi yaxşı, 7 günə bu qədərdirsə, bölsəyək, 19-cu da 2 dəfə 14, 36. Bu da eləyəcək 5. 5 dəfə 35. O da eləyir 25,7-də 1. Yəni bizim orta temperaturumuz 25,7-də 1 olacaq. 15. Stonlu diaqramda basketbol komandasında iştirak edən 5 oyuncunun 4'ünün boyu verilib. 5-ci oyuncu isə Səbinədir. Yenə Səbinə. Aha, komandadakı oyuncuların orta boyu 145 olarsa Səbinənin boyu nə qədərdir? Aha, bir Səbinəni verməyib. Baxın. İndi əslində bizdə 5 dənə oyuncu var və boyların cəmi 145 ədədi ortası. Amma bizə veribdi 4 dənəni. Biz yenə bu 4 dənəni toplayıb ədədi ortanın cəmindən çıxmalıyıq. Gəlin baxaq. Bayaq tapırdıq 5-ci olmayan ədədi onun kimi. İndi bizə deyir 5 dənə iştirakçımız var və ortası 145-dir. Onda 145-i vuraq 5 adama. Görək bunların cəmi neçəymiş. 145-i 5'ə vursam 25, 2 yadda, 4 5'im 20, 2 yadda, 1 5'im 5, 2 də yadda 725. 145'ə vuranda hə, düz. Yaxşı, indi Aynur 135'dir. Əlimizdəkilərə baxaq. Sonra Elxan 155'dir. Sonra Lalə 140'dır. Bir de bizim Samirimiz var. Bu da 160'dır. 5 1 yadda. 5 3 8 12 18 19 1 yadda. 590. Deməli bizim 4 adamımız 590'dır. Axı 5 adamın ki 725'dir. Həmin bu 725'dən məchul olan, yəni Səbinənin yaşını tapmaq üçün əlimizdəki cəmi çıxırıq. 5 12'dən 9 3 6'dan da 5'i 135. Deməli Səbinəmizin də boyu buralarda bir yerdə imiş. Səbinə. Səbinə də 135 imiş. Belə. Aha, uşaqlar, bizdən bu qədər. Bu dərs də burada bitdi. Gələn dərsimizdə inşallah dairə və diaqram haqqında danışacağıq. Əgər video sizin üçün lazımlı oldusa, yəni istifadənizə yaradısa,
Videonun altında rəy yazmağı unutmayın. İzlediğiniz için çok sağ olun.